bəzi söyüb gedirik. Biz neynəmişik? Bəzindən, bəzi vaxtı bax, əlimdə dəmir. Dəmir ona görə qoydu. Yağlarım ikisinin denetini qaçdı. Min imkanlı adamlar, imkansızlar. Gəlirlər, tüpürüb getirlər. Zibirliğim, ay burada durmam. Oturmuş oturun yolumuz alır. Yoldan cəhənnəm onu çıxındırağa. Nə bilim, neyin, elə, elə. Siz bəzi vaxtı polisə zəng edirlər ki, bunlar burada durublar. Ay, mən kimə neyinləm, qovurda öləmək, Allah zəhmətim ya. Zəhmət çəkir. Bəzilər gedir, bəzi üz zəncə, üz zəncə sınav var, iş verənlər, bəzi tərbiyəsi iş eləməmək olur. Bəzi kişi ciklər. Amma biz onu eləmirik. Biz mən gedir, pardon yiyorum, pardon yiyorum. Bak bu tostum ha. Şöyle yapma kazanır ha. Yani səbir, qovurda öləmək, kimizə, kimizə nazı sıkışır. Onu da bizə çox görürlər. Pomidordan xeyardan başqa mənim ən gözəl yeməyim olur. Yani, ona bir qələcə. Soğandan başqa, mənim soğandan başqa. Başqa heç bir şey. Başqa heç bir şey. Va, belə bir şey. Belə bir şey. Onlar iki dostdular. 5 ildir ki birlikdə olan, küçələrdən zibil qablarından karton kağızlar, içki qutuları yığıb pula çevirən, qazandıqları hər qəpiyə şükür edib aralarında bölən iki dost. Dostumdur, 5 ildir dostum. Mənə qarşı pis olmur. Pis olmur. Yəni ki, mənə partlaşıq edən, bir yer verəcək. Həmişə. Bir qəpik kumanında mənə bölən insan olur. Aparırlar, gündə xərc deyirlər, israf edirlər Allah'ın. Belə, belə, and verirəm Allah'a, and ol Allah'a ki, israf edirlər. Amma bu orucda çıxıb təzə, orucda and olsun ki, ona aparıb ora xərc edirlərindən heç sən yox. Bir zərrəsin buna hərəsi eləsə, hərəsi bir 5 manat, 10 manat, 20 manat, 30 manat eləsə, bu sağalar, bu da insandır, bu da bizim qardaşımızdır. Vətəndən ötürü can verən oğlan olur, vətəndən ötürü... Gedib döyüşdə olub, döyüşdə olmuş insandır. Köhnə qazibisiz. Yəni döyüş bölgü qoran burada olub, top qara qoyunda olub. Mən özüm də olmuşam. Yəni ki, döyüşmüşəm. Yəni ki, indi xahiş edirəm o imkan adamlardan bu. O insana kömək eləsin. Ruslan 3 aydır ki yeriyə bilmədiyini deyir. Dostu onu özü ilə aparır, sözü gedən əşyaları yığır, Ruslan da oturduğu yerdən ona kömək etməyə çalışır. Ayağım şikəsdi. Ayağın şikəsdi? Ayağım şikəsdi, əli. O mənə kömək eləyir, bələnti. Bələ şeylə yığır satıram. Başqa heç sənə çarəmiz yox. Niyə? Neçə ildir bir yer deyilmiş, mənə tək bulaq. Nəsin deyil? Yaxınların, doğmaların, ailən, kimin var? Var, onu qəbul edəmək. Rayınma məqlabını aldınız, Semaşqaya. Semaşqa dedi ki, biz buna baxa bilməliyik. Gedin Topçuq adına, ora. Onu yazdı, verdi məqlabını. Orada getdim, orada da yani ki, dedi ki, naqlanma o düz deyil. Qalmışım ayda. Yolda ürəyim getdi, skor zəng elədi. Skor dedi. Bizim işimizi. Onda da əməl yox. Mənə ki, imkanım bir kənar yoxdur. Qalmışım ayda. Özüm əlimdə.
mesela. Ancak bu sınavda olur. Bazı dağlar, bir gün nasıl bir gün doğru. Pomidor sürer. Biliyorum, bir tanesini mesela maşını saxlayır. Nesə bir çörek zadı verir. Baxırım da. O belə şeyler. Başka hesim. İndi bunların da pahalı satacak akşam 3 maat, 4 maat pul yiyecek eləmizi gelmemek. Onu da bir tane çörek pomidordan sudan alacak su kurar. Digər müsahibimiz özünü təqdim etməkdən çəkinir, hətta üzünün də görünməsini istəmir. Buna əsas səbəblərdən biri isə insanların onları aşağılaması və onlarla pis rəftar etməsidir. Şey deyirlər, söz atırlar, gedirlər, nə var, nə biraz pulu var, imkanı var. Sən aşağı baxırlar bizə. Olmaz, olmaz. Əsəbimizdən oynayırlar, əsəbləşirlər. Qoymurlar, qoymurlar, bunu da bizə çox görürlər. Polisə zəng edirlər, deyirlər, pardon edirlər, mənim hükümətim var. Bunu da imkan verir. Gəlir, çox, deyir ki, bəzən insanlar onları polisə şikayet edirlər. Özü də sadəcə orada dayandıqları üçün. Danışır ki, hətta polis əməkdaşları onu bir dəfə döyüblər də. O günlərim aparırlar məni heç anadır. Polis 4 döyüb bıraxırlar ki, siz şəhəriz bildiniz, sürdünüz. Deyirəm, ay qardaş, mən müəmin. Deyir, mənim belə danışır, mənə təqdir edir. Deyirəm, qardaşım, xəstə qardaşım, gəlib vurublar, yıxıblar, özümün, qanıq. Qan tökülüb yerə. Post patrullar, 3 nəfər. Mənə döyüb qabağımdan yeməmişəm. Demişəm, gəlsən, mənə aparamayacaq, mən düzgünəm. Döyə-döyə basıblar maşına, başıma-başıma post patrulla vururlar belə içində. Başıma-başıma o dövürüm, hələ də var, kiçim alır. Qarınma vuruşdur. Qarınma arasında qarınma. Gedəcəkləri bir evləri yoxdur. Ruslan elə oturduğu kisənin içində yatır, dostu isə onu tək qoymamaq üçün karton qutuları asfaltı düzərək onun yanında gecələyir.